Ermənistanın istər hərbi siyasi rəhbərliyi, istərsə də oradakı digər revanşist qüvvələr 44 günlük müharibədən sonra bəlkə də ilk dəfə bu qədər qorxdular. Söhbət Prezident İlham Əliyevin Acıqabır rayonuna səfər zamanı Zəngəzur dəhlizinin yaradılması bizim milli, tarixi və gələcək maraqlarımıza tam cavab verir. Biz Zəngəzur dəhlizini icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə də nitqindən sonra yaranan təlaşdan gedir. O təlaş ki, bu səfərdən cəmi bir neçə saat sonra özünü bütün çılpaqlığı ilə bir üzə verdi. Prezidentin Acıqabulda Azərbaycan Dövlət Televiziyasına verdiyi müsahibə zamanı sözgedən nitqindən sonra Ermənistanın baş naziri Nikol Paşinyan Sünik bölgəsinə, yəni Zəngəzura yola düşdü. Paşinyanın Zəngəzur səfəri etirazla qarşılandı. Erməni başnazirin avtomobil korteji yumurta ateşinə tutuldu, oradan qovuldu. Bundan cəmi bir gün keçməsinə baxmayaraq, Rusiyanın iştirakı ilə imzalanan atəşkəs müqaviləsindən sonra ilk dəfə Ermənistan tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədində təxribatlar törədildi. Həmin gün axşam saatlarında Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonunun Seyidlər kəndində yerləşən dövlət sərhəd xidmətinin bölmələri, eləcə də bu istiqamətdə Ermənistan tərəfdə xidmət aparan Rusiya Federasiyasının Federal Təhlükəsizlik Xidmətinin Sərhəd Xidmətinin bölmələrinin yerləşdiyi mövqelər Ermənistan hərbi qulluqçuları tərəfindən atəşə məruz qaldılar. Rusiya sərhədçilərinin Azərbaycanlı həmkarlarına müraciət edərək təxribat törədən şəxslərin içkili vəziyyətdə olduqlarını bildirərək hadisəyə reaksiya verilməməsini xahiş etdikləri üçün Azərbaycan sərhədçiləri tərəfindən təmkinlik nümayiş etdirilərək zabit atəşi açılmadı. Ermənistanın kapitulyasiya aktından sonra Rusiya və Azərbaycan prezidentlərinin Ermənistan başnazirinin üçtərəfli 11 yanvar Moskva görüşündə bəyanatın əsas məqsədinin regionda bütün nəqliyyat kommunikasiya xətlərinin açılması olduğu hər kəsə aydınlaşdı. Amma 10 noyabr bəyanatının imzalanmasından 5 aydan artıq bir müddət keçməsinə baxmayaraq, Ermənistan öhdəliyinə düşən proseslərin icrasını ləngitmək üçün əlindən gələn edir. Xüsusilə bəyanatın 4-cü bəndində yer alan Azərbaycanla Naxçıvanı quru yolla birləşdirən Zəngəzur dəhlizinin açılmasını hər yolla əngəlləmək istəyir. Azərbaycan dövlət başçısının Hacıqabul səfəri zamanı dedikləri isə erməni revanşist qüvvələrinin, havadarlarının yuxusunu əməlli başlı ərşə çəkib. Amma Prezident İlham Əliyevi ötən gün Zəngilanda sərhəd zastavasında çıxışı zamanı Ermənistana və havadarlarına çox vacib mesaj verib. Bu yaxınlarda Azərbaycan-Ermənistan sərhədinin Zəngilan istiqamətində bizim sərhədçilərimizə qarşı edilən hərbi təxribat sonuncu belə cəhd olmalıdır. Biz təmkinlik göstərərək bu təxribata cavab vermədik, amma bu sonuncu xəbərdarlıqdır. Əgər bir daha buna oxşar cəhd göstərilərsə, düşmən yerindəcə məhv ediləcək deyən dövlət başçısı Ermənistanda baş qaldıran yeni ərazi iddiası ilə irəli sürən revanşist qüvvələrə növbəti dəfə bardağı daşırmamağı məsləhət bilib. Bu mesaj 44 günlük vətən müharibəsinin başlamasına qədər düşmənə göndərilən mesajları çox xatırladır. O vaxtı Azərbaycanın münaqişəni sülh yolu ilə həll istiqamətində çağırışlarına məhəl qoymayıb, istər iyulda, istərsə də avqustda Goranboyda təxribatları əl atan Ermənistan silahlı qüvvələri nəticədə darmadağın edilərək 30 illik işğala son qoyuldu. İndi isə Ermənistanın Azərbaycanın sülh, əmin-amanlıq, qonşuluq şəraitində yaşamaq üçün 10 noyabr bəyanatlarının öhdəliklərini yerinə yetirmək məqsədi ilə kommunikasiyaların açılması üçün yaratdıqları süni əngəlləri, törətdikləri təxribatları dayandırmaq çağırışlarını qulaq ardına vurmaqla məşğuldur. Lakin bu da müəyyən bir yerə qədərdir. Azərbaycan Prezidenti Zəngilan səfəri zamanı məhz buna eyham vurdu. Lakin bu dəfə düşmənin istənilən təxribatına qarşı Azərbaycanın həmləsi 2-ci Qarabağ müharibəsindən fərqli olaraq bu dəfə Ermənistan arasında baş tutacaq. ABŞ Prezidenti Joe Bidenin qondarma erməni soyqırımını tanımasının ermənilərin əl qolunu daha da açacağını gözləyə bilərik. Necə ki, ABŞ da bir qrup ekstremist erməni tərəfindən Azərbaycan bayrağı taxılan bir modelin edam edilməsinin alqışlarla qarşılandığı və Azərbaycanlıları açıq şəkildə təhdid etdiyi nümayişi bu təşviqin bir nümunəsi hesab etmək olar. Əslində, Azərbaycan Prezidentinin bu mesajı düşmənin delimitasiyadan sonra müəyyənləşən yeni sərhədlərdən məkirli planlarını öncədən hiss edib, oyun start götürməmiş 1-0 öndə başlamaq edib. Bu da post-müharibə dövrünün öz reallığıdır. Bu reallıqdan çıxış edən rəsmi Bakının artıq bir də sülhməramlı kontingentin xahişinə görə hansısa təxribata göz yumaq fikri yoxdur.